Salam hörmət və dəyərli kanalımızın izləyiciləri. Bugün sizə təqdim edəcəyimiz ev Xırdalanda Bakı-Sumqayıt yolunun 15 metrliyində yerləşir. Zəhmət olmasa videomuzu sonuna qədər izləyin ki, ev haqqında tam ətraflı məlumat ala biləsiniz. Baxın, hal-hazırda olduğum hissə evin həyətidir. Gördüyünüz kimi evə ağlaydı, yeni təmirdən çıxıb, boşa daşla tikilib. Baxın, kombinin yeri də burada quraşdırılıb. Burada isə yerləşir evin podvalı. Gördüyünüz kimi qurudur. Evin çöldən görünüşü isə baxın bu formadadır. 4 otaq, 2 mərtəbə. Pilləkəndə beton, mərmər. Baxın belə bir həyət evidir. Bura dəhlizidir. 2-ci mərtəbəyə qalxan pilləkəndə budur. Deməli 1-ci mərtəbədə yerləşir bir qonaq otağı, bir mətbəx və bir sanitar qovşağı. Baxın bura qonaq otağıdır. Otaqları olduqca genişdir. Deməli, pilləkənin altında da baxın, belə bir əlavə yer var. Rahatlıqla burada da kladovka kimi istifadə edə bilərsiniz. Deməli, burada isə yerləşir evin mətbəxi. Mətbəx mebelindən əlavə stol da qoya biləcəyiniz formadadır. Burada isə yerləşir 1-ci mərtəbədə olan sanitar qovşağı, lazım olan avadanlıqları da quraşdırılıb. 2-ci mərtəbədə isə yerləşir 3 yataq otağı və 1 sanitar qovşağı. Baxın, az öncə dediyim kimi pilləkənə mərmərdir. Deməli, bura 2-ci mərtəbənin dəhlizidir. Burada yerləşir 2-ci mərtəbədə olan sanitar qovşağı. İndi isə keçək otaqları sizə göstərim. Deməli, bura 1-ci yataq otağıdır. Əşyalarınız rahatlıqla yerləşə biləcək genişlikdədir. Burada isə yerləşir 2-ci yataq otağı. Bu yataq otağından balkona da çıxışı var. Baxın, bura balkonudur. Balkonda öz həyətinə baxır. Burada isə yerləşir 3-cü yataq otağı, uşaq üçün nəzərdə tutulmuş yataq otağı. Yerini bir daha təkrar edeyim. Xırdalanda Bakı-Sumqayıt yolunun 15-20 metr məsafəsində yerləşir. 4 otaq, 2 mərtəbə qoşadaşla tikilmiş, pilləkəni beton, mərmər olan, tam təmirli, yaşayış olmayan belə bir həyət evimiz satışa çıxır. Həyətinə rahatlıqla bir maşın yerləşə bilir. Həyəti bütün ağlaydı. Deməli, ümumilikdə bir qonaq otağı, 3 yataq otağı, 1 mətbəx, 2 sanitar qovşağı və 1 yataq otağının balkonundan ibarət tam təmirli, qaz su işıq daimi olan həyət evidir. Ən əsas məsələlərdən biri olan sənədi isə küçədir. Dostlar, evin qiyməti 65 min manatdır. Real alıcıya cüzi indirimdə olacaq. Belə dostlar, evimizdən bu qədər. Kanalımıza abunə olub, bildirişlər tonuna çıxsaqlayıb, yeni mənzillərdən və evlərdən xəbərdar ola bilərsiniz. Videomuzu bəyənib, öz fikrinizi rəy bölməsində yazıb, bizi Instagram səhifəmizdən izləməyi unutmayın. Sağ olun, gələn görüşlər edək.